Məşhurumuz 5-ci elementdir. Od, su, hava və torpaq məhz onun axtarışındadır. Müasir və torpaq kimi səbirli Rüfət Ağayev. Tələbkar və ot kimi istiqanlı Kamilə Babayeva. Ciddi və hava kimi dəyişkən Hüsniyə Məhərrəmova. Və su qədər sağ Ranar Musayev. Hazırsınız? Onda getdi! Salam, bugün bütün qayda qanunları pozaraq verilişi mənim nitqimlə başlayırıq. Odur ki, Nirin Sağlamlıq və Gözəlliyi Mərkəzinin baş sponsorluğu ilə 5-ci elementə baxırsınız. Bir-birindən gözəl, bir-birindən yaraşıqlı 4 ünsürün təqdimatında 5-ci elementə sizi bu dəfə də dəbli və maraqlı söhbətə şahid etməyə çağırırıq. Söhbətimizin yay-yaz kolleksiyası ilə tanış olmaq üçün diqqətiniz bizdə olsun. Bugünkü 5-ci elementimiz çox uzaqdan gəlib, deməli, deməyə də çox sözü var. Və bu dəfə də qəhrəmanımıza, adətən bütün qonaqlarımıza ünvanlandığımız sualı verdik. Necə istəyirsiniz sizi qarşılayaq və riderınıza nələr daxildir? Əlbəttə ki, o studiyada görmək istədiklərini bizə söylədi. Biz də çalışdıq onların hər birini yerinə yetirək. Hər dəfə söz güləşdirən Ranar və Kamilə bu dəfə əlbir olub gül gətirdilər. Çərçivədən kənara çıxaraq bu dəfə qonağımızın, sevimli bacısı oğlunun şəkilini qoyuruq. Söhbətimizdən həz alacağı və sinirlənməyəcəyinə işarə olaraq Rüfət şam gətirir. Türk qəhvəsinin ətri aləmə yayıldı. Soruşa bilərsiniz ki, niyə Türk? Cavabını bir əzdən biləcəksiniz. Nədir? Qonağımız yoxsa mövsümü səhv salıb? Ya da isti söhbətlərin olacağına eyham vurur. Hər halda qonağın istəyi bizim üçün nədir? Qanundur. Bu da bizdən sponsorumuzun broşürləri. Aha, nəhayət ki, gəlib çıxdı. Özü də fikir verirsiniz, əli boş gəlməyib, ha? Belə qonağı kim istəməz axı?
Şəkilə baxıb türk qəhvəsindən dadan qonağımız deyəsən fikirə gedib. Bizim Rüfətin işarəsi deyəsən qonağın heç xoşuna gəlmədi. Şamlar söndü. Və budur, qonaq artıq verilişə hazırdır. Bir kiçik detal unudulub deyəsən. Bir də bir söz deyim, hədiyə gətirən. Qadr arxası səsin yəsini gələn dəfə unutmayın, Xanımlar və cənablar, qarşınızda Azərbaycanın keçmiş modeli. Hazırda isə Türkiyənin məşhur modelyeri Rüfət İsmailov. Hoş gəlmişsiniz. Əli dolu gəlmişsiniz. Əsas da əli dolu gəldi. Hədiyələrlə gəldik. Wow. Əslində, Ranar bizi xoş gəlmişsiniz deməyə qoymur, amma bu günləri özü onu etdi və mən başa düşdüm səbəbini. Çünki əlində hədiyələri gördü. Hayır, xoş gəlmişsiniz. Söhbəti deyildi. Buyurun, zəhmət olmasın. Bunlar hamısı eynidir. Bunlar hamısı mənim şirkətindəndir. Aha. Aksesuarlardır. Açıb baxa bilərik. Yəni, dəyərli. Bəli, bəli. Görməmişlik olmasın. Wow, nə gözəl bəyənirsiniz, biz də baxaq da. İnşallah bəyənirsiniz. Görünür çox. Amma iki qadın üçün, iki ərkək üçün, kişi üçün yapılmış, amma hansı... Özümüz aramızda həll edək. Bu bayan üçün. Aha. Bu da bayan, bu da hisniyə verirsiniz, daha yaxşı olur. Sizin necə gözəl zövqünüz var, bu qutular, bu təqdimat, bu lentlər, bu hədiyə, necə gözəl hədiyə. Hədiyə var mı? Sən hədiyə yolda etdi. Hüsniyə oğrudur, oğru başa düşürsən. Hədiyəm verin. Verdim axı, Rüfət. Yolda axı. Bu yəqin ki, boynatdı, düz tapdım. Valla verdim. Rüfət, işte buradadır da, götürməm. Hə, oğru tapıldı, mən imiş. Deyirəm də, verilişdə sən bu xoş gəlməyindən, o sözlərdən mən başa düşdüm ki, çox teşəkkür edirəm. Hədiyə ilə gələn qonağa xoş gəldin deməyəsən, nə deyəsən? Mən bunu bugün əlbəttə ki, taxmayacam. Niyə, Hüsniyə? Amma böyük məmniyyətlə bunu... Özdür ki, əsr sənin qeymi və uyğun rəngdədir. Deyilmi? Elədir, indi... Alınmır yəni. Nədir, ruhən buna hazırlaşmamış, amma çox gözəldir. Və mən elə uşaqlar müzakirə eləyincə, mən sadəcə olaraq bir az ki, bugünkü qeymi uyğun olmadığına görə, baxacam buna. Və Rüfət, adla bağlı soruşmaq istəyirdim. Affair, əslində 3F-dir və söz olaraq Affair-ın ayrıca bir isim olaraq mənası ingilis dilindən tərcümədə bir çox mənaları var. Sizin brenddə o nə kimi məna verir, necə tərcümə olunur? Elə o mənasını daşıyır, gizli ilişki. Yəni, belə düşündük ki, 3F-li bir ad olsun, Affair, Affair kimi olmasına bax. Həm Affair, həm də brendin adı. Həm Affair, həm də brendin adı, həm də logo, 3F-li logo olsun. Fashion. Fashion Fabulous Forward. Xeyirli olsun, bir sözlə. Çox sağ olun. Xeyirli olsun, amma bizim deyəsən Google rubrikamız nəsə gecikir, deyilmi? Heç bilmirəm necə deyim. Heç bilmirəm necə deyim. Nəyi? Saadın hazır, zəngin hazır, nə problem var? Adətən bu rubrikada mən qonağın adını Google-da axtarışa verirəm. Onun haqqında məlumatlar toplayıram. Bu dəfə qonağımız haqqında çox şey tapa bilmədim. İstəyirəm buna başqa bir don geyindirib ad verim. Mən də Rüfət, sən də Rüfət. Təklif edirəm ki, elə özün bir dəqiqə ərzində özün haqqında danışırsan. Bir dəqiqə vaxt var. Onda vaxtın getdi. Mən Rüfət İsmailov. 2 fevral 1981-ci ildə Bakı şəhərində anadan olmuşam. 14 yaşından beri Azərbaycanda yaşamıram. Amsterdamda yaşadım. Almaniyada yaşadım. 8 ildir ki, Türkiyədə İstanbul şəhərində yaşayıram. 2000-ci ildə Best Model yarışmasının birincisi oldum, ilk Best Model yarışmasının. 2015-ci ildə Türkiyənin və Azərbaycanın tək dizayneri oldum ki, Milano Fashion Week, Dubai Fashion Week, Tehran Fashion Week-ə qəbul olundum və kolleksiyamı məhz orada da təqdim etdim. İndi yeni kolleksiyamı hazırladım. Fəxr edirəm ki, Azərbaycanlıyam. Ayın 17-sində də İstanbulun Mercedes-Benz Fashion Week-ini açacağım və orada yeni kolleksiyonumu təqdim edəcəm. Əla, nə gözəl. Adətən biz söylür, adətən qonaq söylür, biz soru soruşur ki, nə qaldı kənarda? Mən bəlkə də yaxşı diqqətlə qulaq asmadım, bilmirəm, amma bu dəfə biz söyləyiciyinə qaldı kənara. İllər öncə qayıdırıq, bir 20 il o yana. Ay, mən istirdim. Bəli, baxsan getmək. Məşhur bir model.
Hamının, yəni ki, bu sahədə demək olar ki, o vaxtda o qədər də çox modellər yox idi, sayla hesab etmək olardı. Və orada 2-3 yadındadır Rüfat İsmailov, Orxan Abraxanov, Fuad Haciyev, indi stilist hansıdır? Əli üçümüzdür. Əli üçümüz idiniz. O bizlər də imkan vermirdiniz. Hər nə bir deyil. Bizlərin arasında rəmlər də var. Gəlib gedirdilər, hansılar ki, yadınızda qalmıyor. Sizin birlikdə şəkliniz də var hətta. O mənim unudum artıq. Deyirəm də, aralarda biri də... Şəkil var mı? Uçinik. Niudaçnik model belə deyək. Nəysə, hə, o illərə qayıdaq. Qayıdaq. Qayıdaq, o illərdən söyləyin. Necə oldu ki, model oldunuz? Necə oldu ki, bu sənəti sonda tərk etdiniz? Niyə tərk etdiniz? Elə oldu ki, Samira Qasanova... Siyama. Siyama, tanınmış Siyama. Onunla tanışdıq biz, mənim 14 yaşım vardı. O da dedi ki, mənim model ajanslığım var, mən də 1.90 boyundaydım. Gəl model kimi çalış. Mənim papam da polisdə, anam doktor, yəni model onlar üçün çox fərqli bir şeydir, yəni qeyri-adi bir sənətdir. Kimsə Azərbaycanda nə kişilər üçün, nə də qadınlar üçün bu sənəti arzulamırdı. Mən də hər şeyi denəmək istəyən birisi idim və yaxşı dedim Siyama, deniyərik və bir kanalda Zahid Baydarovum, Zahidin. Zahid də dizaynerdir. Dostumuzdur, tanıyırıq. Bəli, amma dizayner olaraq tanıyır mısınız onu? Yox. O dizaynerdir, avantgard kolleksiyasındır. Britvalardan bir kolleksiya elədi, yarı çıplaq. O zaman. O zaman, 1996-cı ildən danışıram mən. O da dedi ki, sən mənim kolleksiyamı təqdim edəcəksən televizor dünyada. Tamam, yaxşı dedim. Getdim və ilk defiləm, ilk runway show-um Zahid Baydarovlu oldu. Ondan sonra da Best Model yarışması idi. Narmina Zarbaliyeva bayanlarda seçilmişdi. Ondan sonra da kişilərdə də Grand nominasiya ilin ən yaxşı modelini mən qazanmışdım. Ondan sonra Yudashkin-lə çalışdım, Paco Rabanne-lə çalışdım. Fransada bir neçə dünyada məşhur dizaynerlərlə çalışdım. Ondan sonra da anam, atam çox istəmirlərdi mənim model olaraq görməyə. Polis istəyirdilər olaraq. Polis, anam deyirdi ki, beynəlxalq əlaqədər 7 dil bilirsən, model nə işi yapacaqsan, bilmirəm, belə bir şey. Yaxşı dedim, universiteti bitirdim, modelə də son qoydum. Amma tam uzaqlaşa bilmədiniz. Tam uzaqlaşa bilmədim, bəli. Amma sanki siz danışdınız 96-cı illər. Mənim yadımda deyirə Nərminə Zərbəliyevanın bir kadrı gəldi gözümün qabağına ki, siz söylədiniz ki, ülgücdərdən ibarət kolleksiya. Mənim gözümün qabağına kağız kolleksiyası var idi. O idi, o idi. O idi, kolleksiya Zahid Baydarov. Eyni kolleksiyan danışırım. Bəli, bəli, bəli. Hətta Edelweiss jurnalında yadımdadır ki, sizin fotolarınız çıxmışdı. Bəli, görüntü, onda kanalların birində çalışırdım, sınaq müddətindəydim. Montaja gətirdilər, hamı yığışmışdı, bütün kanal yığışmışdı, o kadrlara baxırdı ki, bunlar necə göyçək uşaqlardır, bunlar necə maraqlı. Mənim içimdə belə his var idi ki, sanki Azərbaycanda bu fashion, moda, model biznesi böyük bir sürətlə göylərə qalxacaq. O dövr sanki bir renesans dövrü idi, amma sonra nədənsə bu partlayışlar baş verdi, özü də çox işıqlı partlayışlar idi. Partladı, amma çox tezdə söndü. Və uşaqlar da sanki hərə bir tərəfə düzdür, hamı uğurlu oldu. Yəni, o dövrdən yadıma saldığım uşaqların hər biri uğurlu oldu. Amma başqa sənətdə. Amma başqa sahələrə getdilər. Nə oldu bunun səbəbi? Niyə belə oldu? Bilmirəm, Azərbaycanda bu sənət qəbul olunmadı mənim üçün. O illərdən danışsaq, o illərdə biraz pis baxırdılar. İstər qız olsun, istər oğlan olsun. Amma indi görürəm ki, maşallah, Fashion Week-lər də var, moda haftası da var, hər şey normaldir. Amma dadı yoxdur. Amma əvvəlki o yoxdur, o işıq yoxdur sanki. Yox, Ranar, sən də bu işin içində olmuşsan deyə. Mən elə o sözü deyirdim, sözümü kəstin də, mən də davam eləmək. Mən coşa gəlmişəm də, Ranar. Ümumiyyətlə, Kamilənin bir adəti var ki, susur, sən danışanda sənlə bərabər danışırım. Mən də elə onu demək istəyirdim, dəyə sən dedin, mən susur. Yox, mən deməzdim ki, model biznesinə pis baxırdılar. Yəni ki, bunu hiss eləməmişəm mən azı. Çünki mən akademiyada oxurdum, gəlirdim, göstərirdim, uşaqlara danışırdım. Hamı maraqlı idi, hamı soruşurdu. Artıq mənə belə aviasiya akademiyasının ulduzu kimi baxırdılar. Yox, belə bir şey hiss eləməmişdim. Şəxsən
özümdən deyə bilərəm. Bizim administrator Rəhman bu söhbətləri eşidərkən sən demə Facebook-da artıq o şəkili tapıb, çap eləyib və göndərib. Ona görə də mən sizə bunu həm hədiyyə eləmək istəyirəm. Yəqin ki, siz bu şəkili tapın, Ranarı tapın, şəkil belə. Özünüzdə Ranarı tapın orada. Ranar burada. Aha. Vay, vay, mən nə gündəyəm. Siyama. Vay, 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 nostalji. Bu reklamdaydı sonra aeroportun yolunda böyük bir plakat. Mən o vaxt aviasiya akademiyasında oxuyurdum. Mən yadımdadır ki, castingi mən keçmədim. Yəni, burada reklamda hamı çəkildi, məndən başqa digərləri də var idi. Və sonra hər gün mən akademiyaya gedəndə o plakat düz bizim aeroportun yanında dayanmışdı. Hər dəfə baxırdım ki, Rüfət deyindir, nəyinə lazım? Mənə bu plakat lazım idi ki, mənim əlimlərim keçəndə ora baxıb mənə zaçot yazsınlar. Və mənə baxın, görüncə gül kimi oğlan idi. Bu da Rüfət. Bu da üstündür. Ranar da məndən 5 betər görmədiyi iş yoxdur. Sən demə, bu hələ model də olub. Siz dediniz ki, hazırda yenə də belə deyək, inkişaf etməyə başlayıb, fashion-ciklər keçirilir. Niyə, misal üçün, siz, Zahid və s. bu sahədə zövqü, səriştəsi olan insanlar uzaqlaşıblar və mənə qədər siz birləşib bunu etsəydiniz, daha yaxşı olardı. Da, nəinki kənardan gələn bir qeyri peşəkar. Bəlkə də yaxşı olardı, amma kimsə bizə... Hamının başı qarışıb. Hamının başı öz sənətlə qarışıb. Mən Türkiyədə, Zahid Bərbər, məsələ Ruha, make-up artist. İndi biz birləşsək, çox güzəl bir şey yaparız. Amma hər kəs öz işi ilə məşğul. Mən də elə nümunə olaraq onu demək istəyirəm ki, biz də gördük ki, vəziyyət gərgindir. Dostlarımızla birləşdi, nəsə yaratmağa çalışdı. Bəli, çox yaxşı elədiniz. Bax, bir də ki... Yenə də çox müsabiqələr keçirilir, gənc dizaynerlər və onların geyimlərini mütəmadi olaraq izləyərkən çox avangard, gülməli. Zövqlə məncə insan doğulmalıdır və o zövq insanda ya olur, ya da olmur. Yəni, sən universitetə bitirə bilərsən, sən onun necə eləməyini anlarsın, amma rəngləri kəndi zövqünə görə qarışdırırsan, bərabər edərsin. Onun üçün də zövq məncə insanın içində ya olacaq, ya da olmayacaq. Dünyada da ərəblər şu an bu satıcı, ən yaxşı satıcı şeylə onlardır. Dünyanın Livanlı. Fransada da, New Yorkda da, Londrada da, Türkiyədə də. Mən Livanda olanda, Zühayr Murad, Elisa və s. onların modelləri var idi, onlar tanınan idi. Amma bir çox tanınmayan... Onlar da çox iyi. Onlar da çox gözəllikdir. Onlarda mod evləri var idi ki, fikirləşirsən ki, Livanda nə ola bilər, amma o qədər gözəl. Zaten Beyrutun dizaynerləri çox-çox ünlü və dünyada öz sözünü deyən bir dizaynerlər. Amma mən onların işini eləyə mənəm, onlar da mənim işimi eləyə bilməzlər. Yəni, daha nəyinə fərqlənir ümumiyyətlə sizin dizayn verdiyiniz geyimlər başqalarından? İlk öncə indi dünyada... kişilərdə böyle bir şey var. Podiumlarda da görürsünüz ki, herkes ekstra small giyinir ve podiumda ekstra small giyinir. Sonra da mənə təəssüflə belə baxdı. Ekstra small danışınca. Rüfət özü ekstra small. Yani smallsınız, sizin ekstra small. Herden sizden, ekstra da olur ha. Ekstra small ama sizden gitmiş indiki danışmam. Biraz belə pis çıxmasın, qadınlaşma gedir erkəklərdə, bayanlarda da birazcık kişiləşmə gedir. Hə, çox əfsuslar olsun ki, bu var. Bəli, mən də 1.94 boyundayım, ekstralar üçün. Və istər o dediyimiz məşhur dizaynerlərin dükkanına gitsəm bilə, mən özümə bir dənə giyim bulamıyorum. Siz ekstralarçılar üçün işləyirsiniz. Mənim üçün podiuma da baxsınız, mənim manikənim large ya da extra large giyinməli. Və mənim dükkanımda da təbii ki də... Rüfət İsmailov demək istəyir ki, o mənim üçün işləyir. Xeyr, Rüfət İsmailov demək istəyir ki, o mənim üçün işləyir. Yaxşı, bizim üçün. Sizi birləşdirir, şiollar üçün. Siz extra smallarsınız, gedin başqa dizaynerlər axtarın. Yəni sizin kolleksiyanızda bizə uyğun bir şey var. Niyə yoxdur siz? Buyurun, gəlin. Bu elə özü çox gözəldir. Hər ölkədə extra large fərqli bir ölçüdür. Bunu doğrudan niyə? Bu problem yaradır həm. Məsələn, Şürifət düz deyir, mən özümə geyim tapa bilmirəm. Çox çətin məsələdir. Yəni, yalnız xaricə gedəndə orada... Çünki Azərbaycanda indi İtaliyanın malı çox azdır. Öncədən daha hasantdır tapmaya, çünki çox fazla İtaliyadan mal gətirirlər. İndi də
Çox Çin malı Çinlə. Var, Çinlərdə də bilirsiniz, ekstralar, ekstra, Rufat və ekstralar. Tam mənə görə, tam mənə uygun Çin malları. Amma gerçəkdən yani. Də belədir. Çin üçün hər kəs tanınmış brendlər bilə Azərbaycan üçün fərqli bir şey hazırlayır, Çin üçün farklı bir şey, farklı ölkələr, İtalya üçün farklı bir ölkələr. Bildiyimiz tanınmış brendlər. Rüfət, mənim bir şey maraqlıdır. Özünüz söylədiniz ki, extra small, extra large. Bəs bu 90-60-90 tendensiyası bu gün də var, yoxsa artıq dünənki günümüzdür? Mən hələ də qalmışam 20-ci əsrdə. Yox, məncə o dünənki. Dünənki gündür. Bu gün bəs nədir? 100-100-100. Ha, nə yaxşı. Relasiya. Məncə daha da anoreksiya problemli çıxdı və insanlar bunu durdurmaq üçün, yəni, çox zəif manikənlərə soyuq olmaq istəyirlər, çünki çox fazla ölüm də var Avropada, New Yorkda, Amerikada, hər yerdə. Çünki o dediyiniz 90-60-90 idi, 80-50-80 olmuş. Oy. Ona görə bu standartları ləğv elədilər sadəcə. Siz özəl üçün bu yeni qanun çıxarıb, çox arıq manikənlərdən istifadəsinə qadağa qoyub Fransa ərazisində. Mənə bir şey maraqlıdır. Mən məsəl üçün pizza yeyirəm, üstündən tort yeyirəm. Cavan oğlan məndən davaya çıxır ki, sən düz yaşamırsan, belə olmaz. Axı, sonra baxıram ki, həyat qısadır. Yəni, o sənə deyilərsən. Bir də həyat qısadır. Sən həmişə nə yirdinsə, onu davam elə. Çünki bizə bu əlverişlidir. Sənin yanında heç bizə diyetə saxlamağa ehtiyac yoxdur. Mənə bir məqamda maraqlıdır. İndi reklamlara çıxmalıyıq. Ondan öncə soruşmaq istəyirdim. Vaxt var idi, 20 il bundan öncə Rüfət İsmailov podiuma çıxırdı. İndi isə Rüfət İsmailovun deməli, kolleksiyasını nümayiş eləmək üçün siz modelləri səhniyə çıxarırsınız. Bəli. Bu vaxtı təxmini, belə qiymətləri bilirəm, haradasa bir çıxış 10 dollar idi. Yəni sizin qanararınız 10 dollar idi bir çıxışa görə. İndi siz modellərə hansı məbləği ödəyirsiniz? Defillərdə 5000 evrodan bir dəfə çıxmaq üçün də model var, 300 dollardan da var. Ən ucuz 300 dollar, ən pahalı 5000 evro mən bir Milano'da olurkən modelə para ödəmişim. Tək bir şey podiuma çıxıb gəzmək üçün. Hansı modellərdən işləyəcəksiniz? Tanıdıqlarımızdan kimsə varmı? Tanıdıqlarımızdan Rüstəm Cəbrayilov ola bilir. Bizim Əla. Azərbaycan modelimiz. Nə yaxşı, yəni bizimkilərlə əlaqanı saxlayırsınız və onlara dəstək olsun. Milano gəlir deyənlar seçirsiniz. Nəinki Rüstəm, hələ orada digər adlar. Yox, onlara dəstək etmək üçün, onları dünyada tanıtmaq üçün. Çünki mən Milano'da Fashion Week'də olduğunda Fashion TV'də orada, Dünya Presası da orada və backstage deyilən bir after party gibi bir şey var. Rüstəmdən də intervyu götürüyorlar, bazı başqa manikənlərdən də və təbii ki, də bu çox güzəl bir şey ki, Azərbaycanlardan ibarət bir defile, bir backstage, bir fashion Təbii ki, biz sizinlə fəxr edirik. Siz təbii ki, bizim həm ölkəmizi, həm bizi, biz də xaricə gedəndə yəni fəxr edirik ki, bizim dizaynerlər belə nailiyyətlər əldə edirlər. Amma məncə biz reklamlara ayrılmalıyıq, çünki burada Hüsniyyə ilə Kamilənin arasında qalmaqallar baş verəcək. Reklamlara ayrılmaq, sonra qayıdırıq studiyaya. Reysing istəyir bu. Bax belə, əziz dostlar, Nirin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu ilə 5-ci element verilişi davam edir və elə 5-ci elementimizlə söhbəti davam etdirir. Bakıya tez-tez mi gəlirsiniz və yaxud da ki, gəldikdə ilk olaraq hara gedirsiniz? Kimin yanına? Gəldikdə ilk dostlarımı görürəm, restorana gedirəm, qohumlarımı görürəm. Bəs nə dəyişib bu 20 il ərzində getdiyiniz Bakıdan? Geyim tərzində, dəb tərzində, yəni sizin sahədən danışaq. Pis danışacağım. Tanışın necə var? Branar deyil, onu istəyir. Yox, onu istəyirəm deyəndə ki, mən istəyirəm. Mən istəyirəm, səmimi olaq. Nə var, onu danışın. Yox, səmimi danışacağım. Bakı şəhəri daha da gözəlləşib, daha da modern olub, müasirləşib. Amma modaya baxsan, öncəki Bakıya və indiki Bakı çox dəyişib və mən yaxşı tərəflərini çox nadir hallərdə görürəm. Çünki öncədən Targovida gəzdiyimizdə yurt dışından gələn qonaqlarımız da bizə baxıb deyirlər ki, var, nə qədər qəşəng giyinirsiniz, nə qədər qəşəng özvi aparırsınız. İndi mən onu çox az görürəm. Öncədən daha da belə qırmızı rəngləri gördü, yeşil rəngləri. İndi hər şey qri rənglərində, qara rənglərində görürəm. Özünüz də qara giyinib oturmuşsunuz. Bəli, amma
boz, kompensasiya. Qablar ayçına qədər giyilməli idi. Bizə yaşlı rəngli aksesuarlar bağışladınız. Bəli. Amma mən bir qədər sizlə, bilirsiniz nə də razı deyiləm. Son zamanlar belə bir tendensiya da var. Xanımlar yaxşı tərəfə dəyişməyə başlayıblar, daha özlərinə baxırlar. Artıq kök xanımların sayı azalıb, hər kəs arıqlayır və daha fit olur. Amma oğlanlar hər kəs balkonda cılızlaşır, kumbullaşır, qaralaşır. İdman edənlərin sayı. Oğlanlar idmanla məşğullardır, amma qadınlarda mən daha çox görürəm. Zövsüzlüyü mən çox görürəm. İnsanlar ünsiyyət qurduğu çevrəmi deyim, qızlarmı, xanımlarla daha zövqlüdürlər, daha gözəldirlər. Onları görür mən mastan görüşürəm. Amma ümumiliyyədə massadan danışıram mən, kütləvidən danışıram mən ki, bəlkə də çox abartırlar. Hər şeyi çox abartırlar. Görürlər ki, bu sənə modda nədir, dəbdə nədir, sarı rəng. Bir də görürsən ki, hər kəs sarıda. Ayaqqabı sarı, cins sarı. Hər şey sarı rəng eləyirlər, make-up da üzərində çox eləyirlər və çıxırlar. Mən onun deyirəm ki, bu yaxşı tərəfə getmək deyil. Yəni, daha da mən istərdim ki, bizim qadınlarımız çox gözəl qadındır, çox gözəl gözləri var. Sizin bu Lübnan qadını kimi də onlar da çox gözəl qadınlardır. Onlar da belə çox make-up, makiyaj sevirlər, amma biz çox, lap çox, bizim qadımız lap çox bulmaya başladı. Deyir ki, Azərbaycan qadını, amma tək bunu Azərbaycanda şamil etmək olmaz. Bu, bütün ölkələrdə var, bütün ölkələrin xanımlarına aiddir. Yəni, onların içində zövqlü də ola bilər, zövqsüz də ola bilər. Bizdə xanımlar çox xoşdur özlərinə qulluq eləsinlər. Bəzi xanımlar var ki, həddindən artıq çox bunu eləyirlər və ona görə bu belə qabarıq şəkildə olur. Xaricdə isə, məsəl üçün, elə qadınlar var ki, heç xarici görünüşlərinə fikir vermirlər. Bu da bir şey deyil. Yəni, make-up bəlkə sırf təmiz simada olsa, üzdə olsa, yəni bəlkə bu başqa cür görünər. Yəni ki, make-upun arxasında hələ axı botokslar var, silikonlar var. Yəni bax, ki, bu problem odur. Make-upı silmək olur, amma o ifrat dərəcəsində düzəlmiş dodaqları, burunlar artıq ki, dəyişmək olmaz. İnkubator kimi. Onlar eləyirlər, onun rəfiqəsi deyilir, o deyilir, amma sonuç olaraq eyni o görünüş. Elə çevrə var ki, hə, qadınlar hədsiz dərəcədə çox istifadə edirlər o botoksdan, qaşlardan, dodaqlardan, o çox eybəcər tərzdə görsənir. Amma Azərbaycanın elə bir cəmiyyəti, elə bir hissəsi də var ki, qadınlar çox gözəl, incə, hər şey əndazəsində. Bəlkə də edirlər o prosedurları, amma o qədər incə edirlər ki, heç gözə girmir. Siz özünüz gözəlliyi yaradırsınız, dəb yaradırsınız, insanlara nümunə olursunuz. Bəs sizin üçün gözəlliyi nədir? Gözəllik təbii bir şeydir mənim üçün. Onun üçün deyirəm, mən Azərbaycan qadını çox gözəl bir qadındır. Ona gərək yox bu abartılı şeylər giyib də, özünü daha da bəlkə də əmin hiss etmək üçün bəlkə bunu eləyir, amma o gərək yox ona. Bəlkə sənin ayaqların biraz kilolu da, amma sənin əllərin gözəldir. Sən burada biraz bolluq yap, bunu göstər. Amma bunu da dar, bunu da dar. Mənim üçün bu abartılıqdır. Bir də make-up tərəfim abartılıqdır. Spora topuqla getmək, make-upla getmək mənim üçün normal deyil. Siz yəni plaja getməmsiniz hələ Azərbaycanda. Çox da dəniz kənarına yayda bir gedin, baxın orada necə make-upla gəlirlər. Necəli gəlmirsələr. Babetlə saçlı, elədir, deyil mi? Olur, eləsi kabuklar də olur, siz də azalırlar. O pis deyil. Azərbaycan qadını hər zaman özünə baxan bir qadın olub. Biraz yəni, Avropaya baxsaq, onlar heç make-up eləmirlər. Mən demirik mi, heç eləmir, yox. Biraz abartmıyım deyirəm. Çox, çox daha yaxşı olacaq, mənə inanır. O da yenə də zövqdən irəli gəlir. Bəli, təbii ki də. Əsas problem insanlarda zövqü formalaşdırmaq lazımdır da. Ən azından Sovet dönəminə baxanda, baxmayaraq ki, çox qırtlıq var idi də. Yəni, indiki kimi deyil, istədiyin informasiyanı da ala bilərsən. Heç nə yox idi, hamı tikirdi, eləyirdi. Amma elə köhnə şəkillərə baxanda görürdün ki, necə zövqlü geyinirdilər. 70-ci ilə 60-ci ilə. Çox elegant, çox elegant. Amma hal-hazırda baxmayaraq ki, bu informasiya açıqdır və əldə edə bilərsən, biraz o yoxdur. Bəs dizayner kimi, hal-hazırda moda industriyasında və uğurlu bir insan kimi, bax, onu necə formalaşdırmaq olar? Yenə də deyəcəksiniz televiziya. Mən hər dəfə sual verirəm, özüm də cavab verirəm. Televiziya, çünki hərdən elə aparıcılardır. Nümunə olaraq nədir televiziyadır? İnsan açır televiziyanı necə geyinirlər? Və bizim müəyyən bir verilişlərimiz var ki, həm qonaqlar, həm aparıcılar elə geyinirlər ki, ondan yaxşı bir şey götürmək yəni mümkün deyil.
Yaxşı moda haftaları ola bilər, moda həftəsi ola bilər. Amma siz deyiniz ki, moda həftəsində əgər normal bir şey göstərilmirsə, insanlar da ona baxıb deyirlər ki, hə bu da dəbdəyindir, mən də bunun kimi eləyəcəm. Yəni həm televiziyanın, həm moda haftası, hər şey bəncə. Rüfət, bu televiziya demişkən, biz sanki burdan oturmuşuq, pəncərənin o tayındakiləri qınayırıq da. Onlar yaxşı. İndi bizə bir şey söyləyin. Biz necə onlar da mənim qiyimimi də bəyənməyə bilir. Elə onu sizə deyirəm. Onu deyirəm sizə. Bəs biz necə qiyinmişik? Biz necə görsənməyik? Gözəl qiyinmişsiniz, sakin qiyinmişsiniz. Mənim kolleksiyamın rəngləri bunlardır. Aha. Yaz rənglərində, bəli, pastel rəngləri, bej rəngləri. İnşallah bu yaxınlarda mağazin açılacaq, bir butik showroom açılacaq, bəli. Və Bakının bir neçə multibrand dükkanlarında mənim kolleksiyam var, satılıyor indi. Və yeni kolleksiyam, mən fəxr eləyirəm ki, azərbaycanlıyam, kapsul kolleksiyon, 12 eşyadan ibarət. O da Azərbaycanın Bakının 2 multibrand dükkanında satılacaq 2 həftə sonra. Amma yəqin ki, tamaşaçılarda indi bir sual yarandı ki, tutaq ki, Bakıda butik açıldı, tutaq ki, çox sayılı insanlar oradan geyim əldə etmək istəyir. Sadəcə orta hesabla bir look belə deyək ki, neçə başa gələcək? Qiyməti nədir sizin brandın? Look, yəni total look. Total look. Bir geyim dəsti belə deyək. Bəli. Köynək kolleksiyadan götürsək, onu 800 manata total look əldə edə bilərsiniz. Yeni kolleksiyonda 1-2000-ə gələ bilər. Yəni, öz həmvətənlərimizə satdığımızla, xaricdə satdığımızda bir fərq olacaq? Yox, bir fərq olmayacaq. Ayrı seçkili salmırsınız. Yox, salmıram. Hər incəsənət insanının, istər rejissor, aktor, bilmirəm, bəstəkar və dizaynerlərin muzaları olur, ilham pərilər. Dolce Gabbana'da, Monica Bellucci-də və s. Var sizdə kim, hardan, bəlkə kimsə olmasa da nə isə ki, hardan siz ilham pərini alırsınız? Kişilərdən David Gandy, Monica Bellucci-də. Mən də onu çox bəyənirəm, onun sadəliyini bəyənirəm, onun gözəliyini çox bəyənirəm. Yerə gəmişkən, sonuncu Oscar seremoniyasında qırmızı xalda ən bəyəndiyiniz əlbisə kimin olub əynində ki? Lady Gaga. Ay da, mənim də, yes, uzunqun gəldi. Çox bəyəndim, həddindən artıq bəyəndiyim, ən xoşuma gələn don o oldu. Zövqüm vardı, neyiniyim? Sənin zövqünə quzu kəssim, aynı. Bu qız özünü tərifləməz, özü də belə mətn altı ha. Məni qılır, mən peşmanam bir dənə deyim ki, mən rejissoram, sən qovdan tutsam, həmişə bunu deməlisən ki, sən rejissorsan. Onda daha özü isə mətn arxası, elə qəşəng. Yes, Lady Gaga, flan. Üsliyə. Bəlkə Rüfət İsmailovın o qədər də yaxşı zövqü yoxdur, nə bilmək, boş-boş danışır. Baxanda bilinir. Mən axı skromlu adam deyiləm. İndi deyəcəm, özümü tərifləyəcəm, yenə deyəcəklər təvazökarlıqdan uzaqdır, nə bilim nə. Ha, Lady Gaga Üsniyənin xoşuna gəlib. Əlbəttə ki, Üsniyə də elə bizim Lady Gaga-dır. Görmürsünüz, gündə belə Andravadinski prıçoskalar eləyir. Yəni ki, mən heç təəccüblənmirəm. Özdə ki, mən əminəm ki, mən o Lady Gaga-nın həmin o günü çıxışını... Hüsniyədən danışsan, mikrofon da düşürsünlər. Ona görə mən o haqqında danışmaq istəmirəm ümumiyyətlə. Sadəcə demək istəyirəm ki, əminəm ki, mən Lady Gaga-nın həmin geyimini görsəydim, deyərdim ki, Röyə demişkən, ay! Və kolleksiyanıza görə görürəm, siz fikirləşirsiniz, mən daha söhbət edeyim. Leylə, talk show Hüsniyə Məhərrəmova, Viz, Rüfət İsmailov. Rüfət, sizin kolleksiyanızı Milan moda həftəsində, mən ilk deyəsən kolleksiyaydı, super fotosesiya var idi, modellərin arasında Rüstəm də var idi, bax o kolleksiyadan danışıram. Belə deyək də, stili sevən və geyinməyi sevən insan rahatlıqla gündəlik olaraq o geyimləri də gəzə bilər və çox fərqli də görsənəcək. Bəs sizin bu ilki yeni hazırladığınız kolleksiya necədir? Və o da yenidən siz söylədiniz, yenə də Dubai Fashion Week, Milan, Türkiyədə olacaqmı yeni? Hər dizaynerin bir arzusu var. O da Milano Fashion Week-ə getmək. Çünki Milano Fashion Week moda dünyasının ürəyidir. Oraya gedən zaten heç kimsə ona sən pis bir dizaynersən ya da sən yaxşı bir dizayner söylədiyində deyir ki, mən Milano Fashion Week-də oldum. Versace-lər, Dolce Gabbana-lar, onlar 7-8 sənə sonradan Milano Fashion Week-ə girmişlər ilk kəs olduğunda. Türkiyə 17 sənədir, kimsə Milano Fashion Week-ə gidəmədi.
Hakan Akkaya olsun, o biri meşhur dizaynerli olsun, kimse kabul etmemişti siz onları. Siz necə oldu? Ne? Mən koleksiyemi yarattım, hiçbir şey elde eləməzsən İlhanada. Koleksiyemi elədim, katalogumu çektim. Katalogda çok güzel bir manikenlerle işledim ben. Paris'e gönderdik, Milano'ya gönderdik. Milano'dan da cevap geldi ki 3 ay sonradan Fashion Week'e davetlisiniz. Şok oldu ki nasıl yani Milano Fashion Week. İndi birinci koleksiyonum orada mı eleceğim? Böyle olacak dediler. Biz de 3 ay hazırladık. Gittik Milano Fashion Week'e. Birinci ise prezentasyon eledik biz. After Party ile, Cavalli ile beraber eledim ben. Mesela orada size kıskançlıkla yanaşmıyorlar ki mesela düşün yegane neyinki Azerbaycanlı, hatta Türkiye dizaynerisiz ki Milan'da bu Fashion Week'larda iştirak ediyorsunuz. Yani ki, belki de olur ama ben işime bakıram. Başımı aşağı salmışım, sadece işime bakıram ve ireliye bakıram. Necə də daha yaxşı olacaq, necə daha yaxşı eləyə bilərəm onu. Bax, elə o necə daha yaxşı nədir sizin indi aləmizdə? Milan Fashion onu deyirəm, o həm pisimə gəldi, həm də yaxşılımı. Çünki bəzi dizaynlər üçün ən büyük səviyyə Milano Fashion Week. Mən ilk koleksiyamı oradan başladığım üçün hər kəs məndən indi ya daha yaxşısını gözləyir, ya da ən azından o səviyyəyi qoruma lazımdır. Mən indi ayın 17-sində məsələ İstanbul'un Fashion Week'inə açılışını eləyəcəm. 2 gün bəlkə mən özümə bir pauza, istirahat verəcəm. Ondan sonra həmən mən yeni koleksiyondan başlamalıyam. O da dizaynerin, mən bunu bilmirdim. Əgər bunu bilsəydim, bəlkə də başlamazdım. Çünki gerçekten çok çətin bir şey. Yani hiçbir sənət belə bir sənət, belki sizde de böyle bu verilişi kurtarırsınız. Ama o birisini başlamak zorundasınız. Çünkü bunu yapmasanız program bitti, işiniz bitti. Bizde de öyleydi ama sənətçilerde böyle değil. Yani istirahat edebilirsiniz, her şeyi eleyebilirler onlar. Ressam bir tablo çeker, meşhur olar, satar, oturar. Adı hallanır. Bizde ise öyle değil. Niye sizden soruşunlar? Siz söylediniz ki, sadece ben başımı aşağı salıram ve işimi görürüm. Ama hamımıza bəllidir ki, çevre, ölkə nə qədər balacaqsa, oranın çəngəlli qanunları da daha yumuşaqdır. Ölkələr, megapolislər daha böyüdükcə bu çəngəlli qanunlara daha da böyüyür, oyunlar sanki daha da sərtləşir. Bəli. Bəs bu çəngəllikdə özünüzü necə aparırsınız? Sadəcə mi başı aşağı salıb işləməklə biraz inanmağım gəlmir. Çünki elə bir sahədir ki, mümkün deyil. Yəni, bu sahədə elə bir sahədir. Yəni, əgər sakit oturduğum vaxt, hə, amma ki, sənin üstüə gəlsə, sən ona rrrr dişlərimi göstərməsən, sən o dəqiqə yiyərlər. Ona görə sən bütün gün rrrr mən gülürəm daha çox. Təzə sistem götürmüşəm özümün məyə vaxtdan sonra. Bax, o mənə maraqlıdır. Bir dizayner Milano Fashion Week-ə gitti. Sonra geldi, belki ben de ona rey ederim. Dediğinizdir. Ama ben indi tam farklı bir yerdeyim. Onlar tam farklı bir yerde. Neyse çatabilmeler. Belki de istemirler, ben bilmirəm. Belki de sadece butikleşme gelir. Kimse brand yaratmadı. Herkes kendi adını kullanır. Mende ise ben brand yaratmadım. Cengelilerden çıkmak, bacarıp ve bu kadar aile canablığı korumak da elə genetik bir şeydir. Bu da sizde var. Sağ olun ki, bak, ama diğer, ama ruhunuzu koruyup gözlerinizi bu kadar tərəfdən, aydınlıqla saxlamağı bacarmışsınız. Tamam, ama diğer tərəfdən biz böyle danışırıq. Ən elə Bakıda elə baş veren ən büyük qalmaqallar, show business qalmaqalların elə başçısı Rüfət İsmailov olsun. Doğruca. Onun ne kadar qalmaqalları olur? Çok. O kadar qalmaqalları olur. Ama mod ile alakalı hiçbir zaman bir qalmaqalım olmuyor. Ama qəribədir. Şəxsi hayatımdan yapırdı bu. Yapırdı deyir əvəzdə. Hazır Türkçə danışdı. Mən də Türk dilinə keçdim. Yəni ki, qalmaqalları eləyirdiniz, amma özünüz gizli qalırsınız. Ad hallanırdı ki, Rüfət İsmailov bu qalmağı ailələr dağıtdı, nə bilim, neynədi ailə? Madonnanın əlini mən dağıtdım, onun ailəsini dağıtdım, bunun ailəsini dağıtdım, hər şey mənim üzərimə. Amma heç elə birini oxşamır, Anar. Amma mən bir şey də bilirəm, bəlkə səhv eləm yoxdur, mən bildiyimə görə Rüfət Azərbaycanın ən görkəmli nəsli olan Topçu Başov nəslindəndir. Və yəqin ki, bu adli cənablığın bir kökü oradan gəlir. Niyə inər əməli başdı, hə? Olabilir. Var o, o hava çoxdur. Anam tərəfi Topçu Başov tərəfidir. İbrahim Bey'in, Mustafa Bey'in
qovumlarıyıq. Sadəcə, yenə bir topçu baş verdi ki, gəlmişdi show biznesi, o da ailəmi qatdı. Gəlin reklamlara ayrılaq, ondan sonra isə davam edərik və mən Rüfətdən bir neçə məsləhət istəyəcəyim ki, xanımlarımıza və elə güclü nəslin nümayəndələrinə ki, nə xırda qaydalar desin ki, onlara riayət edərək ən azı gülünc görsənməsinlər. Hələ burada isti məqamlar qaldı. Reklamlar. Nirin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu ilə 5-ci element verilişi davam edir. Bugünkü 5-ci elementimizi biz sizə Azərbaycanlı dizayner, xaricdə uğur qazanmış bir dizayner kimi təqdim edirik. Amma Azərbaycan tamaşaçıları Rüfət İsmayılovu yaxın keçmişə nəzər salsaq, qarmaqallı bir persona kimi tanır. Yəni, indi baxmayaraq deyir ki, başımı aşağı salıb işimlə məşğul oluram, amma burada olanda heç başınızı aşağı salmırdınız. İnternetdə adınızı yazanda müxtəlif başlıqlar çıxır, sizin adınız 2 nöqtə hər hansı bir ittiham və yaxud da ki, söhüş. Yaxşı ki, 1 nöqtə deyir. Ya da 3. Nədən yaradın? Yox, əslində, üstünə tutmadı. Çünki, amma siz tutdunuz. Çünki Rüfət İsmayılov Faiqa Qayıbın qaynı olub. Yəni ki. Ha, orada qaynı, mən onda balaca idim. Ha, 1 nöqtə onun yeridir. Mən də tutmadım sözünü. Tutmaz da. Gənc aparcıdırlar Rüfət. Harada tutsunlar? Heç başa düşmədim. 1 nöqtə. Mən o nöqtəyi o nöqtədən şey eləmirdim. Nöqtə başqa bir nöqtə qoydum və finish. Yəni onu demək istəyirəm. Ha, görürsün. İki mənalı söhbət var idi o nöqtədə məncə. Yaxşı, çoxdan uzaqlısınız deyə qalmaqal yaşamırsınız. Amma Bakıya gəlib getdiyiniz hallarda təzədən başınız ağrıyıb eləmir ki, yəni qalmaqala başınız girişmir. 8 ildir mən burada deyiləm, Türkiyədəyim və 8 ildir heç bir qalmaqal yoxdur və inşallah da olmayacaq. Olsa da işimlə əlaqalı olsun, yəni koleksiyonumla əlaqalı olsun, onu istərdim mən çox. Yəni, sonunda bütün qalmaqal olan o insanlardan hamısından barışdınız, hər şey yaxşıdır, yəni münasibətlər normaldır, hə? Münasibətlər normal deyəndə ki, mən o insanları heç görmürəm. Mən Türkiyədə yaşayıram, onların öz həyatı, mənim öz həyatım, mənim ailəmin öz həyatı var və nə yaxşı ki, hər şey elədir. Onda Rüfət, biz uğurlu dizayner olduğunuzu biz bildik artıq və Milano moda həftəsində də sərgiləndiyiniz əlbəttə ki, çox qürur vericidir. Amma kolleksiyalarınız satılırmı? Elə həmin moda həftələrində buyerlar olur. Hansılar ki, əsasən onlar gəlir o həftələrə və kolleksiya bitən kimi kulis arxasına qaçıb 3 dənə bundan, 5 dənə bundan, 2 dənə bundan deyib alırlar kolleksiyalarını. Nə qədər uğurlu kolleksiyalarınız alınır? Birinci kolleksiyaya baxanda, ikincisi elə də sizin dediyiniz gibi 2-10-dan, 100-10-dan, 200-10-dan deyildi. Amma üçüncü kolleksiyaya və mən fəxr eləyirəm ki, Azərbaycanlıyam kolleksiyada, Türkiyədə qoydum. Bir həftənin içərisində 20 siri satıldı. 2016-17-ci yaz kolleksiyonun defilesində çox hazırlanırdı. Hətta mən Victoria's Secret'in birazcık bu John Bonham'a mağını söyləyəcəkdi canlı. Amma 2 gün öncə də Ankara'da terror oldu. Və yaz elandı Türkiyədə və Fashion Week-lər 35 dizaynerli təqdimatı hepsi iptal oldu, yəni olmadı. Rüfətin çox geniş ürəyi var, çünki bizi dəvət eləyib artıq, biz İstanbula gedək, amma bilmirəm buna necə baxacaq uşaqlar. Çox əla. Amma deyir ki, Hüsniyə söylə, çünki Hüsniyə marajına dey, işdən sonra yorğun olsan bilə Hüsniyə qaçır. Elə mi? Mən ona görə Kamilə mənə belə sual verəndə gedək, mən nə vaxtsa getməyə yox demişəm ki, mən... Onda görürsünüz də, əgər bu bütün bizim üçün hər şey hazırlanırsa, yəni nə mənada, özümüz gəlirik. Amma orada fotosessiya, filan, beşməkən, hamısı olacaq üstünə. Bizi çökəcək. Bəli, biz Rüfətin təqdim etdiyi kolleksiyaya. Bizim ölçüyə nəsə var, bizim ölçülərdə hər şey var. Ekstra smalldan, ekstra large. Reklam zamanı, tamaşaçılarla belə başa düşməsinlər. Niyə Hüsniyənin heç nədə qədər yoxdur? Sən hələ ki, burada çörək yirdin. Yamanca. Gəlin, mənə deyək ki, Hüsniyə sağlam həyat sürərək sadəcə olaraq yerində qaldı, siz isə... Qaçdıq o biri qrim otağına və orada belə bir söhbət oldu ki, Rüfət dedi ki, dəvət edirəm sizi. Belə ki, sözün qısası gedirik İstanbula, Fashion Week-a. Mən ümumiyyətlə çox sevirəm hər belə eventləri və həm də əgər orada belə bir imkan var ki,
ora bir fotosessiyada da çəkilək, nədən yox? Çünki sözün açığı, mən Rüfəti bundan qabaq heç vaxt tanımamışam. Özünü də görməmişdim, bilmirdim ki, amma kolleksiyasından tanışlığım var idi və o fotosessiya, o kolleksiyanı çox bəyənmişdim, çox keyfiyyətli idi və elə bir keyfiyyətli işin bir üzvü olmaq niyə də yox. Və mən bayaq söylədim reklamlardan öncəki, sizdən bir neçə qayda istəyərdik ki, hansına o qaydalara riayət edərək, ən azından çox zövqsüz görsənməsinlər. Mən həmişə misalı Zülfiyə Hanbabayevə deyirəm, o biraz kök zamanlarında çox gözəl giyinən bir qadın idi və heç bir zaman kök tərəflərini göstərib də insanlara o köklüyünü göstərmədi. Şoka salmayıb yəni. Şoka salmayıb. Çox gözəl giyinən bir qadın olub. Baxmayaraq ki, model vücuduna sahib deyil. Hər verilişdən bir bəlkə Zülfiyə xanım haqqında bir söz düşür 5-ci elementdə. Və artıq mən də o düşüncəyə gəlirəm ki, deyəsən, Zülfiyə xanım bu verilişə gəlməlidir artıq. Yəni, gəlsin, əgər biz qonaqlarımıza zəng edib çağırırıqsa, mən elə buradan müraciət edirəm ki, bir... Zülfiyə xanım, gəlin verilişimizə qonaq. Sadəcə bir problem var ki, necə ki, siz dediniz ki, o, yəni ki, öz, belə deyək, qüsurlarını yaxşıca gizlədə bilir. Biz qorxuruq ki, o hər şey gəlib bu verilişdə gizlətsin və bizə heç bir şey söyləməsin. Çünki burada ya. Gələn qonaq hər şey açıq danışmalıdır. O, açıq sözlü bir insan. Hə, bir şey deməsdiyincə deyər. O, mən sadəcə qiyimdən danışdım, ara qızışdırmayın, zəhmət olmasa. Zülfiyə Hanbabı buradan salamlayırıq, çox sevirik onu. İnşallah da sizin proqramda görərik onu. Bəs elə bir olub ki, sizə Azərbaycandan məsəl üçün hansısa bir ulduzlar təklif eləsinlər ki, onlar sizin brendinizi siması olsun və yaxud da sizdən geyinsinlər. Və yaxud da elə bir şey olub ki, siz özünüz kiməsə təklif eləyəsiniz. Yox. Bəlkə, bax, məsəl üçün, Eurovision... Dərtiz sürəti, yox. Yaxşı, bax, məsəl üçün, Eurovision mahnı yarışmasında bizim iştirakçılar, Azərbaycanda təmsil eləyənlər Eurovision mahnı yarışmasında. Bəlkə, siz elə təklif eləyəsiniz, onları elə siz geyindirə, səhnəyə də onlar çıxanda desinlər ki, bu da Azərbaycanlı məşhur... Amma bizdə belə bir şey var, Azərbaycanlı daha yaxşı eləsə bilə, biz gedib Ukraynadan ya da... Amerikadan ya da Avropadan daha da pis şeyi ama ona tercih edilir. Yok, belki hiç bilmirler ki mesela çünkü siz varsınız. Olabilir o zaman bilsinler, şey. Siz bilirsiniz ki. Bizim verilişten sonra bilmeyenler bilecek. İnşallah, inşallah. Olur. Ama özünüz teklif eləmək istəmirsiniz hiç kesin. Yok, ben özüm teklif eləmək istəmirəm çünkü hal-hazırda ben Türkiye'de yaşayacağım ve Türkiye'de Murat Bozlar, Murat Dalkılınç, və onların qiyimlərini mən qiydirirəm. Onlar gəlib mənim dükkanıma bir elbisə alırlarsa, məncə Azərbaycanlılar da bunu bilib də istəsələr təbii ki də, gəlib mənim dükkanımdan bir şey ala bilirlər. Ya da mənə müraciət edib də, Rüfət, mən bunu istəyirəm, niyə də olmasın. Amma bugünə qədər kimsə müraciət eləmədi, mən də kimsəyə müraciət eləməyəcəm. Gedirik, deməli biz Fashion Week-a, ondan da sonra əfər. mağazaları, yəqin ki, şəbəkələri də orada. Yəni, bir mağazada indi fərqi yoxdur. Orada gedirik, shopping eləyirik. Orada... Eləyirik. Yəni, biz xeyir verən adamları biləsək. Bizdə 50 indirim. Ooo, yaxşı. Ağır indirimi aldım onları görürsünüz. Və bayaq dedik müəyyən o qaydalardan və mənim şəxsən sevmədiyim bir xırdalıq mı deyim modada mən heyvan printlərini heç cürə sevmirəm. Leopard printləri. Amma sizin ayaqqabınızda bu print deyil çünki. Yəni print necə bəlkə mən də düzgün baxma demirəm. Olar mı? Və çox uyğun olaraq gözəl. O gerçək bir şey. Ha, yəni ki doğruçu print doğru olmaz şey. Amma doğruçu yaxşı bəhə. Aa, siz heyvan haqlarını pozursunuz. Bəli və boyunu da yeyirəm, dana əti də yeyirəm. Hə. Amma ondan konu mevzu açıldıysa %10 her satıştan bizim pulumuz hayvan sevenlere gelir Türkiye. Yani buradan yiyirsiz oradan da pul göndersin. Daha da gönderirsiniz. Siz yemeyin. Siz Kamil Hanım. Ama bir var yiyip de pul göndermem. En azından yiyelim pulu da gönderirim. Bakma daha yeme biraz mecburiyet karşısında. Ölmeyen. Giyinməyə onlara... məcbur olmaya bilərik də, yəni yaxşı, ən azından. Amma onları mən öldürmürəm. Onlar artıq öldürmüş halda satışdadır. Yo, bilirsiniz, siz əgər ondan istifadə eləməsəniz, tələbat azalar. Yəni ki, sizlər kimi digər, məsəl üçün, dizaynerlərdə, elə alıcıların özləri də. Bəlkə də tələbat azalar. Məncə heç yeməyin boynuna da atmayın. Kolleksiyalara baxanda o qədər də böyük ehtiyac yoxdur buna. Yo, amma mənim kolleksiyama baxdığınızda da istər dəri də satıram mən. Yəni istifadə edirəm, mən yalan deməyəcəm. Amma
kürklər istifadə etmirəm mən. Mənə elə gəlir ki, Rüfət ən azından çox səmimidir və digər insanlar kimi də heyvan haqları və s. onu reklam, çoxu reklam üçün edir və PR məqsədi daşıyır. Geyinir, hamı belə çoxumuz kimdə olmayıb ki, krokodil dərisindən ayaqqabı. Mənim birinci kolleksiyamda krokodil də var. Mən Milano-ya getdiyimdə ilk kolleksiyamda Piraruka balığından bir spor giyimini yapmışdım. O nə ya? Piraruka balığı. O nə ya? Amazon nə ya? Amazondan gələn bir balıq. Sadəcə Amazonda var. Nəinki bizim Xəzər dənizdə Asitrin var. Onlarda da Piraruka balığı var. Çox böyük bir balıq. Yəni bir kostyuma, spor giyimə bir Piraruka balığı gedir. Onu mən Taylanda getdiyimdə, yəni ilhamı oradan aldım. Gördüm ki, nə gözəl bir dəri bu. Ya çox çox nə gözəl balıq səndən qəşəng ayaqqabı çıxar. Hə? Elə yox, belə. Yox, dərini gördü axı. Mən dərini gördüm. Alayım. Rüfət başladı lapalı. Əgər kimisə üzdümsə. Sorry. Yay fəslində məndə arabanın arxasında böyük su bidonu olur və bir dəfə istifadə olunan plastmas qablar olur. Mən getdikcə saxlayıram maşını çox isti havalarda. Suyu tökürəm, qoyuram yerlərə və orada uşaqlara da tapışırıram ki, bax uşaqlar itləri vurmaq olmaz, onlara su vermək lazımdır. Müəyyən məndə balaca bir təbliğatdır və Allahın yanında çox isti olur axı Bakıda. Bunu eləyirəm. Həyat yoldaşı söyləyir ki, mən deyir evə gəlin gətirmişəm, bu veterinar çıxıb bütün günü həyatda itin pişiyin dərdini çəkir onlara, həkimə aparır, veterinara aparır, nə bilim. Çox qəlbli bir insan. Heyvanları sevməyən insanları bir arada, sevməzdi. Bir arada hələ gəzirdi, plakatlar satırdı. Plakatlar satırdı. Mənə deyirdi ki, plan qədər plakatı sən almalısan. Deyirəm, xeyir olar. Deyir ki, çünki bu xeyriyyəçilik məqsədilə satılır. Al, pulunu ver. Demək, Rüfət, həyatımda sonra da deyirdi ki, plakatı amma qoy qalsın, bir də satarım. Yaxın dostlarıma elə eləyirdim. Məsəl üçün, yaxın dostlarıma satırdım plakatlar. Sonra deyirəm ki, ana, qaytar da. Bu deyir, niyə? Deyirəm, başqasına bir də satacağım. Heyvanlara biraz çox pulu yığılsın da məndə. Bəlkə o pulu gəlib, aferi dükkanında məndən mal alır. İstəyərdim, soruşum ki, elə bir, bəlkə bizdən hansısa bir sual gözləyirdiniz ki, onu mütləq cavablandırmaq istəyərdiniz, amma o sualı eşitmədiniz. Var idi mi belə sual? Onu da söyləyin, sizin 5-ci elementiniz nədir? İnanc olmasaydı, Rüfət İsmailovun da 5-ci elementi olmayacaqdı. Nəsə, inanmadım o qədər bu sən. Məncə o qalmaqalları olmasaydı, o burdan qaçıb gedməyəcək də ölkədən. Ona görə də mən özümə, öz gücümə inanmasaydım, mən bugün Rüfət İsmailov olmayacaqdım. Onu demək istədim. Qalmaqal mənə elə gəlir, heç kəsə kömək eləməz. Qalmaqal Ranar öldürüb, zorla o dilləri barmağından soğub çıxarır qalmaqal, qalmaqal. Rüfət də indi bilmirəm əvvəllər nə olub. Ranar ha istədi, nəyəsə. Nəyəsə aksent eləyirdi, nəyəsə istəyirdi ondan çıxartsın, heç cürə demədi. İndiyə qədər də başa düşmədim ki, nə söhbət idi o, Ranardan sonra soruşaram. Yo, mənlə Rana da deyirdim. Sən mən başa, yəni ki, qalmaqallar oldu, başı ağradı, ölkədən qaçdı, getdi və uğurlar əldə elədi. Bunu demək istəyirəm. Amma qalmaqalı bıraxdım, uğuru əldə elədi. Bəs mən də onu söyləyirəm, sadəcə Hüsniyə heç bir imkan vermədi. Anlaşılmazlıq yarandı sizin aranızda. Mən ümumiyyətlə qonaqların hamısı ilə yola getmirəm. Amma sizin həddindən artıq yanınızda dəyərləşdim. Çox müsbət enerji aldım, çox Kamilə demişkən ali cənabsız və mən həddindən artıq sizin kimi insanların çox olmasını istərim. O heç bəlkə də sizin dükkanınız Bakıda açılmasa belə, siz Dolce & Gabbana, Dior, Chanel kimi moda evləri ilə bərabər podiumu bölüşməyiniz artıq kifayətdir. Çox sağ ol. Kifayətdir ki, biz sizə baxaq, qürur duyaq. Mən də sizə baxım Türkiyədən, Milandan, oradan və deyim ki, bunlar Azərbaycanlıdırlar, bu da bizim Azərbaycan proqramımız. Təbii ki də baxıram. Bax belə, bizim sizə bir neçə hədiyəmiz var. Hədələrimizdən biri təkər formasında olan çantadır. Arzulayırıq ki, təkərə düşməyəsiniz. Təkərə düşməyəsiniz. Və çox uzaqlara gedəsiniz, yaxşı mənada. Qoy bu təkər sizi uzaqlara aparsın, amma mənası nədir ki, niyə bağışlayırıq? Çünki siz bizə öncə öz brendinizi bağışladınız. Bu da Azərbaycan bir aksesuar mağazası, Hİ mağazasının brendidir. Yerli brenddə o da. Bu da sizə Azərbaycan yerli brendindən. Hüseyin Əliyev bizim dostumuz. Vay, çox sağ olun. Bəli, daha sonra bizim baş sponsorumuz olan Nirrin Sağlamlıq və Gözəllik Mərkəzindən sizin xüsusi neçə gün hələ buradasınız? Bir neçə gün buradasınızsa yenə dəyərlənə bilərsiniz, Nirrinə gedə bilərsiniz Sağlamlıq və Gözəllik Mərkəzinə. Vau, bu da bizim güllərimiz. 7 gül. Güllər salonundan sizə gözəl güllər vermişsiniz. Hamısını bizim o Bakıda görmüşsünüz də, parklarda nə qədər gözəl tülpan gülləri. Oradan dərmişik xüsusiyyət sizin üçün. Amma əslində bu 7 gül güllər salonundandır. Çox sağ olun, gerçekten de. Var olun, həmişə bu proqramı, necə deyim, uğurlarını görəsiniz. İnşallah. Bu fotonu da unutmayın, nostaljik fotonu. Mənim üçün.
Əlbəttə. Proqramdan sonra almayacaqsınız. Yox. Yaxşı, o zaman götürürüm. Foto çəkilişlərimizi həyata keçirən fotoqraf Asif Əliyeva. Kişi aparıcıların saç düzümünə görə OK Studiyasının stilisti İkram Əliyevə və onun assistenti Vüsal İbrahimova. Xanım aparıcılarımızın gözəlliyinə gözəlliyi qatan Səkinə və Veneraya. Studiyada aparıcılarımıza və qonaqlara yaradılan ekstra komforta görə Zelhom mağazalar şəbəkəsinə. Aparıcılarımızın geyiminə görə My Brands mağazalar şəbəkəsinə daxil olan BCBG mağazasına. 5-ci elementimizi qeyri-adi aksesuarlar və hədiyyələrlə təchiz edən Hikşi aksesuarları mağazasına. Verilişimizi güllərlə təmin etdiklərinə görə Floreal güllər mağazasına. Bütün bu mətnləri oxuduğuma görə şəxsən özüm, yəni Şəhriyar Əbilova təşəkkürümü bildirirəm. Eləcə də informasiya dəstəyimiz atv.az, d.az, milli.az, trend.az internet portallarına təşəkkürümüzü bildiririk. İndi isə 5-ci elementin baş sponsoru Nirin Sağlamlıq və Gözəllik Mərkəzi haqqında məlumat vermək vaxtıdır. Əziz tamaşaçılar, sağlamlığınıza və gözəlliyinizə diqqət ayırmaq üçün Nirin Sağlamlıq və Gözəllik Mərkəzində geniş imkanlar yaradılıb. Bura daxildir. Bura daxildir laboratoriya diaqnostikası, misal üçün kardioloq, ultrasəs müayinəsi, endokrinoloq, lor həkimi, nevropatoloq, dietoloq. Daha sonra tibbi reabilitasiya. Məsəl üçün, refleksoterapiya, fizioterapiya, müalicəvi bədən tərbiyəsi. Kosmetologiya. Bura isə daxildir kimyəvi piling, laser cilalanması, karboksiterapiya, krioterapiya, kontrplastika, mezoterapiya və s. Aparat kosmetologiyası. Dəriyə qulluq, LED pil imperium aparatı ilə radiodalğalı lifting, ELOS Plus aparatı ilə estetik, diod laser aparatı ilə epilyasiya, FusionMed aparatı ilə müalicə. Və əsas məsələ detoksikasiya və çəkinin azaldılması üzrə müxtəlif prosedurlarda həyata keçirilir. Spa və masaj prosedurları. VIP spa, hidromasaj vanna, steam sauna, fin sauna, relaksasiya otağı və s. Və fitness, trenajor zalı, aerobika, pilates və s. Gözəllik salonu, makiyaj, saç düzümü və digər xidmətlər. Ən əsas isə qeyd etmək istəyirik ki, mərkəzdə bütün prosedurlar ixtisaslı həkimlər və peşəkarlar tərəfindən aparılır. Bundan başqa isə bütün prosedurlardan sonra siz Fito Cafe-dən istifadə edə bilərsiniz. Bir sözlə, gözəlliyinizin qayğısına qalın, amma sağlamlığınızı da unutmayın. Bu arada söyləyim ki, Nirin Sağlamlıq və Gözəllik Mərkəzi Nərimanov heykəlinin yaxınlığında yerləşir. Daha dəqiq desəm, Qurban Xəlilov küçəsi 2 ünvanında. Telefon nömrələri 012-505-2525 və 077-505-2525. Çox sadə. Əla. Qonağımız sənin adaşın idi. Ona görə də sən elə birinci başda. Necə keçdi bizim Rüfət İsmailovla? Ümumiyyətlə, mən düşünürəm ki, ümumiyyətlə, Rüfət adının mənası ali və məşhur deməkdir. Və mənə elə gəlir ki, mənlə fərqli olaraq o Rüfət bu adı doğruldub. Necə lazımdır. Sən niyə özünə qarşı belə kritik danışırsan? Elbəttə, təvazökarlıq edirəm. Ha, bəyəndin ümumiyyətlə Rüfətin ünsiyyəti? Məncə, hə, bəyəndim. Aksesuarları da bəyəndim və onun təklifini də çox bəyəndim. Yəni, bu veriliş mənə elə gəlir ki, bizim üçün çox məhsuldar olmalıdır. Sağollaşırıq sizinlə. Mən yəni, söylədim, münasibətimi də bildirdim. Çox xoş oldu mənə. Çox xoş oldu mənə. Yəni, mənim də münasibətim mənə elə gəlir ki, bu bir saat ərzində çox bəlli idi və özünü göstərdi. İntervyularda da təbii ki, nə deyəcəm samısı xoş məramlı olacaq, çünki başqa cür də ola bilməz. Haradasa keçmişə biraz məni qaytardı. Çünki 20 il bundan öncə baş verənlər həm show biznesə, həm bizim gəncliyimizdə, həm bu moda sahəsində olan şeylər yadıma düşdü. Sanki orayla bir ki, bir ekskursiya etdim, qayıtdım. Ona görə ümid varam ki, Rüfət İsmailovu 20 il bundan öncə də tanıyan tamaşaçılar da həmin dövrə ekskursiya elədilər və çox böyük zövq aldılar. Bununla da biz sizinlə sağollaşırıq, hörmətli tamaşaçılar. Sağ olun, gələn görüşlərə dək. Gedən, baxaq, görək biletlər neçədir. Mən başa düşmədiyim sənə, bu dondurma məsələsi nəyə dedik? Dondurma da dondurma yəni deyirdi ki, İstanbulda təşkil eləyəcəm, Hüsniyyə narahat olmasın, gəlsin dondurma. Dondurma həmişə olacaq. Çox səmimi, çox peşəkərcəsində yaxlaşırlar verilişə. Mən Ranları da çox sevdim, Kəmiləyi də çox sevdim, Rüfətli. Çox iyi insanlardır, verilişi də çox peşəkərcəsinə aparırlar. Başqa jurnalistlər də böyle bir proqramlar başqa formatda eləsinlər və güzəl enerji bir-birimizə verək, güzəl olsun.